Hacıqabulda 35 yaşlı qadın qətlə yetirilib. Hadisə Hacıqabul rayonunun Muğan kəndində qeydə alınıb. Kənd sakini 1986-cı il təvəllüdlü Rəsulova Fəxriyə Feyruz qızı qaynoğlu tərəfindən bıçaqlanaraq öldürülüb. Hadisənin qısqancılıq zəminində törədildiyi deyilir. Hazırda qadın nəşinin müayinə olunması üçün Şirvan morguna yerləşdirilib. Qətli törədən Hacıqabul rayonunun Muğan kənd sakini 1987-ci il təvəllüdlü Axundov Elvin Arifoğlu saxlanılıb. Məlumata görə Elvin Axundov dul qalan əmsi arvadını 12 yaşlı oğlunun gözü qarşısında çoxsaylı bıçaq zərbələri ilə qətlə yetirib. Faktla bağlı Hacıqabul rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Martın 30-unda Xocavənd rayonu ərazisində xidmətdən kənar vaxtı göldə çimməyə cəhd göstərən Azərbaycan ordusunun hərbi qulluqçusu Gizir Əliyev Heydər Rövşənoğlu boğularaq ölüb. Qafqaz İnfo xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən bildirilib.